Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə məsiyəsi bloqer Orxan Ədəytdir. Dünənləri məlum videonu, yəqin ki, hamınız izlədiniz. Həm Tsentr TV kanalında, həm də digər kanallarda ki, bir polis zabiti, bu da Dövlət Baş Yol Polisi İdarəsində çalışırdı. Abbas Qamran Nadir oğlu. Bəli. Və mənim də dünənləri video müraciətim oldu. Relayt Eyvazova b Abbasov Camran Nadiroğlu səndə mə doğma anasını belə təqdirlərlə və əl qızalmamaları ilə təhdid edirdi. Təbii ki, polisdə işləyənlərin bir çoxusu beləcə insanlardır və öz ailələrinə zor tətbiq edən, öz analarını söyüyən, döyən insanları yığıblar polis idarəsinə baxt dilayət evlazov. Çünki sən harda anasının əmceyini kəsənlər var, hamısını özün qəsdən yığırsan polis idarələrinə. O ki, xalqın təpkişini görən kimi onu dərhal işdən azad edirsən. İndi də bu kameranı işdən azad ediblər. Millətin gözünə pərdə salma. Bu kameran qanun qarşısında cavab verməlidir. Çünki bir doğma anasını təqdir edib +18-dən söyüb və bütün polisə görkül olmalıdır ki, heç kimi +18 söymək olmaz, heç kimi təqdir eləmək olmaz. Əlaqesusta, sən əgər polisənsə. Vladimir Ivanov. İndi onu işdən azad eləmisən ki, guya sən polisə can yandırırsan. Amma unutma ki, polis işçilərinin 95 faizi bax bu sferalı insanlardır